Assalamu alaikum ve rahmetullah ve barakatuh. Aziz kanalımızın izleyicileri, bugünleri de istedim sizde çekiliş edem. Bilirsiniz her vaksin eden günü ben çalışıram bir çekiliş edem ve sizlere de tövsiye vermek istedim ki yani artık bu iç çöl parazitler için onlara karşı iğneler tətbiq olmalıdır, vurulmalıdır. Bilirsiniz artık uca yazdı genelerin belə deyək. Artık mövcud olan vaxtlarıdır. O yüzden bu preparatlardan istifadə eləmək lazımdır. Mən neçə vaxt ki istifadə etdiyim bu Bavermek Fasco'dur. Onu herkəsə məsləhət görərdim. Burada geniş spektr gedir. Ağciyər, mədə bağırsaq, qaraciyər. O yüzden ivermektin tərkibli gedir. Həqiqətən çox effektlidir. Mən neçə vaxt ki bu preparatdan istifadə edirəm. Bilirsiniz ki, mən istifadə edəndən sonra, onu təcrübədən keçirəndən sonra, ondan sonra hansısa bir rəy bildirirəm, yəni məsləhət görürəm. Məsləhət görürəm, bu preparatdan istifadə eləyəsiniz. İndi yenə deyirəm, bəlkə sizin istifadə elədiyiniz var, öz təcrübənizdən keçirdiyiniz var və onun effektini görmüşsünüz. Mən sadəcə, yenə dediyim kimi, bu kanalda çalışıram ki, təcrübədən keçirmiş preparatlardan sizə tövsiyə verim. Ve o cümleden bu Bavermek Fasco'nu hakikaten məsləhət görürüm. Yani bizde reklam karakteri değil, yani fikirləşməyin ki, mən reklam şirketleriyle əlaqədarım, o yüzden öz belə deyək, mənfəətimi güdmək için. Elə bir şey asla yoxdur, buna arxayın ola bilərsiniz. Elə bir şey olsa onu biləcəksiniz. Ve zaten bizim nəsə tövsiyə verməyimiz, yani faydalı bir şey biz məsləhət görəcəyik. Yani, praktikadan keçirdiğimiz, təcrübədən keçirdiğimiz preparatlar. O yüzden bunu sizə məsləhət görmürəm, həqiqətən. Bax, belə 50 millisi də var, 50 millisi də var, 100 millisi də var. İndi bu, baxır sizin qoyunlarınızın sayına. Qoyunlara 50 kilo diri çəkiyə 1 gram, 1 gram baxır çəkiyə, məsələn, qoça 2 gram vurdum. Çünki 50 kilodan təbii ki, diri çəkisi çoxdur. Quzulara vurdum, en azı belə deyək, 2 ay olan quzuya dozada ehtiyatlı olun, yarım gram, hətta xırda quzulara yarım gramdan da az vurdum. Çünki vacibdir, bilirsiniz, xüsusən də quzularda qızdırma olur. Mən artıq keçən il bu başıma gəldi, biraz ötürdüm, quzu qızdırdı, tirdik o quzunu. Xeyrisi Allahdan. Paylaşmak istedim ve bir de böyle bir bugünleri vitamin aldım, multivitamindir, adı Biovetadır, Çekiye istesalıdır. İnşallah bunu da tətbiq edeceğim, istemedim karıştıram, inşallah bunu arası bir haftadan sonra heyvanlara vuracağım. Bugün bizim xeste koyunumuz var, bilirsiniz, beyin qurduna yoluxan, həqiqətən qalmışıq belə, tam heç kim içi mən qarışıq bu qoyunun vəziyyətini bilə bilmirik. Yəni nə beyin qurduna kimi oxşuyur, nə də bir düzdür, beyin qurduna daha çox oxşuyur, amma o beyin qurduna aid simptomları da görmürəm. Məsələn, mən bu heyvanda fırlanma kimi, üzü tutub belə deyim, sol ya sağ tərəfə kimi görmürəm. Yeməyi içməyə qaydasında indi o görəcəksiniz, yəni göstərəcəm sizə. Hələ ki tədavi davam edirik, müalicə kursu edirik, ancaq Niklovet verirəm, hər gün 2 tablet Niklovet verirəm, Türk baytarlarla da məsləhətləşmişəm bu haqda, belə bir məsləhət gördülər ki, 6-14 gün arası yüksək dozayla, yəni mən çəkisinə uyğun 2 tablet verirəm, çünki o qədər çox çəkisi yoxdur, quzu altında quzu olmuş var idi, bilirsiniz ki, analar üzülür, çəki itirir. O yüzden hələ ki kursu davam edəcək və irəlidə sizə bildirəcəm inşallah necə oldu, yəni dəyər mi bu kursu davam eləməyə, yoxsa yox, bu irəli günlərdə biz inşallah nəticəni sizə söyləyəcəyik. Yəni bu qədər, bu vitaminlə də inşallah bunu da tətbiq edəcəyik. Bütün elementlər var, A, D, Y, B1, B2, B6, B12 və digər lazım olan mikro elementlər var. Onu istifadə eləyəcəyik inşallah. Yəqin ki yaxşı bir preparat olar.
Hər halda vitaminlərin xeyri var ki, ziyanı yoxdur. Yəni bunları tətbiq edin, əziz izləyicilər. Bu bizə lazımdır həqiqətən. İndi lazım olan heyvanlar yemdən mi deyim, otlaq sahəsindən mi deyim? Lazım olan qidanı, lazım olan elementləri heyvanlar almır. Bəli, otlaq varsa, zəngin otlaq çeşid otlaq varsa, otlaq sahə də çox gözəl bir şeydir. Yəni heyvana bu lazımdır. İstədiyini oradan, o otlaqdan çeşidini alır, amma sadəcə artıq o zəngin otlaqlar yoxdur. Təəssüf, ya hər yer tikilir, ya hər yer zəbt olunur, ya əkin sahələri olur. O yüzden yani əlavə belə deyək vitaminləri istifadə etməyə bizə belə deyək məcbur qalırıq. Bu qədər istədim bu gün də sizinlə belə bir paylaşım edəm. İnşallah irəli günlərdə yenə bu bizim ya qoyun haqqında sizə xəbər verəcəm, çəkiliş edəcəm. Baxacaq necə vəziyyəti necə olacaq inşallah. Ona bu vitamindən vurdum. Hal-hazırda ona mən bir dənə tək ona vurdum vitamin. Digər qoyunlara vurmadım. Qarışdırmaq istəmədim inşallah. Yükləmək istəmədim. Bir həftədən sonra o birisi qoyunlara da tətbiq edəcəm və əzəliyə vurulur. Bavarmək fasikəsi yəqin bilirsiniz, bu dəri altı vurulur. Mənim üçün ən rahat yer qol altıdır. Çünki orada dəri yaxşı gəlir. Ora vururam. Vurandan sonra tövsiyə edirəm yaxşıca yani tələsmədən yaxşıca belə deyək, ovuşdurun ki, yayılsın. Çünki yaxşı yayılmayanda qoyunlarda şişlər əmələ gəlir. Yani bu qədər. İnşallah düşünürəm bu növbəti videoda sizin üçün faydalı oldu. Çalışırıq ki, kanalımız boş qalmasın. İrəlidə yeni videolar çəkməyə davam edəcəyik. Faydalı, maarifləndirici videolar, təcrübədən keçirdiyimiz videolar davam gələcək. Allah hər kəsə razı olsun, Allah hər kəsə malına bərəkət versin. Kanalımıza abunə olun, dəstək olun, rəylərinizi yazın, bəyənmə. Bu qədər. Assalamu aleykum və rahmatullah və bərəkatu. Bir də hər kəsi Ramazan ayına gəlişi ilə hər kəsi təbrik edirəm. Allah subhanahu wa ta'ala tutduğunuz oruclarınızı, ibadətlərinizi qəbul etsin. Assalamu aleykum. Salam aleykum. Hal-hazırda bizim bu qoyunun vəziyyəti, baxın, belədir. Başını salıb aşağı, yoncağı yiyir. Baxın, belə haldadır. Hal-hazırdakı vəziyyətdir. Sonra necə olacaq deyə bilmərəm. Yeməyini yeyir. Amma tam hələ ki, özünü idarə eləyə bilmir. Niklovetdən sonra burnundan, yəni askırmalar olur. Burnundan irin kimi şeylər çıxır. O belə.